Azərbaycan Konstitusiyasının 12-ci maddəsinə görə dövlətin ali vəzifəsi insanların ləyaqətli həyat səviyyəsini təmin etməkdir. Bu, dövlətin öhdəliyidir. Bəs ləyaqətli həyat səviyyəsi nədir? Qanun burada nəyi nəzərdə tutur? Dövlət bütün yurisdiksiyasında olan bütün şəxslərin, fiziki şəxslərin və ən əsas da vətəndaşların, amma həmçinin vətəndaşlığı olmayan şəxslərin və öz yurisdiksiyasında yaşayan, daimi əsaslarla yaşayan əcnəbilərin qidaya, səhiyyə xidmətlərinə, belə deyim də, minimum sosial təminata, o cümlədən də məskunlaşmağa, yəni məskunlaşmağa minimal təminatlarını təmin etməlidir. Qanunda nəzərdə tutulan lüks həyat yox, minimum standartlardır. Məskunlaşmaq dedikdə evsiz şəxslərin sığınacağa yerləşdirilməsi, qida çatımlığı dedikdə isə insanların məşğulluğa cəlb edilməsi və ya müavinətlərin verilməsi nəzərdə tutulub. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin qənaətinə görə, Azərbaycanda 2021-ci il üçün yaşayış minimumu 196 manat, minimum əmək haqqı isə 250 manatdır. Bakı şəhərində isə bir ümumi evin bir otağının kirayəsi 80 manatdan başlayır. Belə evlər isə əsasən tələbə evləri hesab edilir. Bir ailənin mənzil kirayələyə bilməsi üçün isə ən azı 200 manat lazımdır. Hüquqşünas Səməd Rəhimli deyir ki, vətəndaşların layiqli həyat səviyyəsi bütün dövlətlərdə bərabər səviyyədə təmin olunmur. Bu, dövlətin sosial-iqtisadi vəziyyətinə uyğun olaraq dəyişir. Bu halda dövlətin özünün sosial-iqtisadi inkişaf səviyyəsi nəzərə alınır və bunlar belə də tədricən həyata keçirilir bu öhdəliklər. Əsas məsələ ondan ibarət ki, dövlət bu tədrici öhdəliklərini davamlı olaraq, mütəmadi olaraq icra etməyə çalışsın. Yəni, bu öhdəliklərdən geri çəkilməsin. Bəs Bakı sakinləri nə düşünür? Onlar öz həyatını layiqli hesab edirmi? Körlüklü yaşayıram, fəhlə babıyam. Dəmir yığan nəniyəm, 63 yaşım var. Belə imkanım yoxdur. Mən fotoqrafam. Maddi baxımdan normaldır məndə, okeydir, amma ümumi soruşsaz, çox pistidir. Mənə görə, hə, layiqli həyat, evim, eşiyim, işim, gücüm, oğlum, qızım, nəvələrim, yoldaşım, ailəm, çox şükür. Amma cəmiyyəti fikirləşəndə hamı mənimki kimi deyil. Mənim fikrimcə, hər kəs özünə layiq olan həyatı yaşayır və o özünə layiq olan həyatı qura bilmirsə, burada harada sözünün də günahı var. Layiqli yox, sosial olaraq. Yəni, əgər maddi cəhətdə, yəqin ki, pul çatmır. Çünki minimal maaş çox azdır. O, nə deyirlər ona, ancaq belə, nə deyim sizə, yəni, ancaq gündəlik tələbat edir. Amma ki, məsəl üçün, gəzmək istəyirəm, səyahətə çıxmaq istəyirəm və yaxud daha da keyfiyyətli yaşamaq istəyirəm, ona görə bu çatmır. Yəni, razıyam. Layiq olduğum üçün yaşayıram. Məncəli, bu dünyada heç kəs layiq hələ yaşamayıb, əsəbdə burada.